Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Rəqsanə İsmailova qızı Aysun üçün nişan edib. Axşam Müqtası xəbər verir ki, mərasim müğənninin Moskvadakı evində baş tutur. Sənətçinin qızı Eşkin adlı şəxslə nişanlanıb. Məclisə pandemiyaya görə az sayda qonaq dəvət olunub. Nişandan görüntülər sosial şəbəkədə yayılıb. Qeyd edək ki, Rəqsanə fevralın 5-də oğlu üçün kiçik toy edəcək. Məclisə həm Azərbaycan, həm də Rusiyadan tanınmış simalar dəvət olunacaq. Nişandan görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin.